kürtəcə yaladaq bilələr. Yəni nə mənə, yəni görələr ki, otla oynamaq bahaya başa gəlir. Bu rejimin mahiyyətindən ki, dedim, bir dil inhisar tələbliğidir, bir vilayət fəqih adında qondarma məzhəb inhisar tələbliğidir. Bunlar tün bu zamanənin rejimi deyirlər, bunlar eləyənmirlər, İranın da olan iqtisadi, ictimai məsələləri həll eləyələr. Mütəmərkiz sistemindən də İranda həll olanmaz. İranda ta hər millət öz hakimiyyəti millisini qurmasa, cəmən də bir federal sistemi mən baxışımdan yaranmasa, imkanı yoxdur ki, bu məsələlər həll olala bu məmləkətdə. Hollandiyadan bir telefon, sonra doktora qayıdırıq. Dediyim kimi, bir 5-6 dəqiqə telefon qəbul edəməyəcək, ta doktordan biraz da eşidək. Buyurun, Hollandiyadan. Bəli, buyurun. Sayın Obalı Bey, mən səsiz var mı? Səsiz var, buyurun lütfən. Xoş gördük, sizi millətinizi salamlayıram. Sizi milli TV-mizin tərəqilə. Mən qısaca bu açdığınız mövzuya bir öz baxışımı bildirmək istəyirəm və sırasında da bir tanziya sərdim sualım olasa. Bəli. Bugün açdığınız bəhs ki, aya bu millət xəstədir, ya xəstədir. Tamamən məsələ də azıcam ki, bu millət xəstə millətdir bunun. Xəstə azar keşi yox, bunun qəhvəxanasında oturursan belədir, bunun taksında oturursan tutul keşirsən. Bunun belə o uşağı ki, girir mədrəsəyə, o uşağı hətta o coş deməli öyrənib girir mədrəsəyə. Bu, yəni, virus kimi girib lan qanlarının içində. Yəni, mən düşünmürəm ki, biz bunlarla eləyə bilək, bunlara şəfa verək. Nə biz, nə də əmi, ətar, bunlara şəfa verməklə çox çətindir. Yəni, bunların da qıdamalarını işləyib, bunların gözlərində həmişə Türk xərdir, Türk alçaqdır, Türk tohu da məhkumdur və belə də getməlidir. Və biz də ta zaman ki, İran içində qalmışıq, buna məhkumuq. O zaman biz bunlardan qutulacaq ki, bir dəfə millət olaraq, kişili qadını, bir dəfə duraq, bunun mallasını da, bunun demokratını da, bunun şairini də, bunun hər zadını özünə bağışlayaq. Bura torpağımızdan ata eşiyə öz devlətimizi bura. Bizim ordumuz olduğumuz zaman bu heç bizə nə ağız büzə bilər, nə isə bizim torpaqlarımıza əyri baxar. Büyük torpaqlarımız bütün işqal altındadır. Tabii ki, işqal altında, işqalçının ağız da büzə, şikəncə də verə, namus suyunu da söyər, dönər bir hələ şəhədin üstünə bir qələlər yaxar. Bu işqalçının xasiyyətidir. Yəni, ta zaman ki, biz İran adlı coğrafiyanın içində varıq, bizim durumumuz budur. Sayın Dövdür, Ziya Sərdirdən də çox təşəkkür edirəm vəxt ağırla bu yorğun zamanlarında televizyona vəxt ağırla faydalandım. Sayın Dövdür, Ziya Sərdir, mən elə sanıram ki, filmi, bu son filmi nə bir izləməyiblər. Xüsusən də bir analiz olaraq tiket şəhəl olanı bir bölümdən qoyubsuz, elə bir bunu tamamil izləməyiblər. Orada bütün, yəni millət kütlə olaraq, bir dəfə yox, iki dəfə yox, üç dəfə yox. Dalba-dal bu suallar tikrar olur. Və bunun aldığımız məlumat hərçəsə filmlər, dokumentlər yoxdur. Bu stadionun eşiğindən, girişdən belə-belə olur. Yəni, xalq arasında. Mən elə aldım Sani Dövdür Bəyin danışıqlarında ki, bu milləti xəstə millət görmür və bir umid var bundan. Bizim millətimizdə bir umid var bundan, bir federal adında, ya bir hər nə cümhuriyyə federal dedilir və hətta özü gördülər ki, bir məsul olaraq, kongre, yəni federal olaraq, məsul olaraq bu məsələ adına. Mənə bir sıra vətəndaş olaraq tanışıram. Aya, qəbul eləmişsiniz bu millət xəstədir, bu millət virusu var, bu millət faşist virusu var və düzələn deyil. Mən bunu sizdən sual edirəm. Oldu, təşəkkür edirəm. Millətlər İranda sitəm altında yaşayan, indi mən bu istiqlalçı qardaşlarının ümumən bir cavab verirəm ki, mən niyə federalistəm? Ona görə ki, o birisi millətlərdəki təhvizdə ayırıq ki, Bəluçistanı helikopterlə tapdırlar. Məgər ərəblər gedib İsfahanda müsabəqə verəndə ərəblərin əleyhinə şuar verilmədi. Elə olağın da lehinə verildi. Məgər mürəttəb ərəbləri asmırlar, kütləri də asdılar,
Bəlusistanda da ki, qiyamətdir, elhamdülillah, daimə. Deyir, o da ki, mənim anladığım budur və fikr edirəm ki, bu millətdə, sitəm altında yaşayan millətdə bu sistemi dağıtmağa görə gərək əl bir olalım. Mən həmişə deyirəm, istiqlalçıları istiqlalçıları ilə, federalistləri də eşikdən kömək olmayacaq. Biz içəridə gəh bunu yıxaq. Mən gərək öz aramızda, mən indi Kongreyi Milliyyət Ayran Federalda bu məsələnin dalısın deyəm. Öz aramızda bu millətlər bir peyman bağlayaq, bir qərardat bağlayaq öz aramızda. Ki, tərz birin kürdünən türk öz məsələlərini rəhmətlik pişəvəri ilə Qazi Məhəmmədin əslinin üstündə həll eləyiblər. Biz yer davası ilə, zat davası yoxumuzdur. Lorunan da kürd, o, bu ərəb ilə də lor, bu hamını salıblar da bir-birinin canına. Bəluçunan da sistanlı o cür. Hər halda biz gərə, bir dənə də onun yanında ikiminci əslidir. Ki, mən onu pişnahat eləmişəm kongredə. O budur ki, bu millətlərin hansına həmlə oldu, o birisilər əksüləməl nişan verilir. Amma gəlmir, doktor, indi məsələn, ərəblərdən, bəluslardan, elə bu özlərini çox demokrat sayan bu kürdlərdən hər hansı bir məsul, bir əksüləməl yoxdur. Təbiidir. Feylən ki, bizzat, qolu məruf, elə onları da asanda Azərbaycan ona əksüləməl nişan verməmişir. O, siz kongre milləndəsiniz. Yox, misal deyirəm. Kongre sahədə bir dənə ettilaiyyə verir. Vəli bu kafidə mənim tamamı sözüm budur ki, biz millətlər ayılmasaq ki, elə bəluça asanda elə bir məni asırlar və buna, bunu rejimə baha başa gətirək bu işlər. Bu, biz bəlusların haqqında proqram qoyuruq, məsələn. Bülürəm, etiraz eləyirik ərəblərin haqqında. Vəli onlardan bir xəbər çıxmır. İcazəm, vəli bu gecə çəkir də, ağayı obalı, buyurun ki, bu nifağı bizim içimizdə salıblar. Diqqət edirsiniz. Əlhəmdülillah, buna da qolu məruf öz içərilərindən elə ot gətirən nə vardır, rejimin də adamları da var, hələ onlarla işim yoxdur. Diriddə də elə ehsasat üstündə bu işləri görürlər. Amma bunlar hamısı bizim bir dənə əsli hədəfimiz olmalıdır. O da bu rejimi salmaqdır. Mən özümün də bir sualım olacaq. Sayın Salih bəy İldırım xəttədir, ondan da eşidək. Bilirəm, bəxti çox azdır, ona görə tələsdirdim ki, heç olmasa eşidək. Buyurun, Salih bəy. Hər halda bu gedişatı eşidirsiniz. Bu söhbətimiz bugün Tehranda olan o hadisə haqqındadır. Yəni, hadisə demiyor, bizə olan tohinlər haqqındadır. Bu yamanlar haqqındadır. Biz nə eləməliyik? Ay, bu millətlə bir də yəni, çoxlu suallar var, mən istəmirəm sizi. Yolunuzu seçəm. Buyurun, sizdən eşidək. Bəli, canı var və səsi gəlir. Yaxşı gəlir, buyurun lütfən. Mən ilk növbədə bütün izləyiciləri, dinləyiciləri hamısını salamlayıram. Eləcə də Sayın Ziyasət rəisi proqramdadır, onu da salamlayıram və başqa çalışan dostlarımızdır. Bu məsələ sözlü 90 il, 80 ildən artsın sözlü bir dənə məsələdir. Yəni, Sayın Dövsün son sözləsində bunu sadəcə rejimdə xilas elədi. Bu, sadəcə rejimdə İslamda xilası olmuyor. Bu əhanətləri 90 ildə bizə deyilmir. Ancaq Sayın Salih bəy, mümkün olsa telefonunuzu bilmirəm, qulaqlıqdan qarşı gələcək. Biraz